Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Pensiya yaşının müəyyən edilməsi ilə bağlı müəyyən spekulyasiyalara yol verilir. Bundan populist məqsədlər üçün istifadə etmək kimi cəhdlər də mövcuddur. Bu yol verilməzdir. İnsanların sosial müdafiəsi, rifahı, iş həyatının inkişafı davam etdirilməsi ilə bağlı məsələlərdə həssas olmaq lazımdır. Ona görə də məsələyə populist düşüncə ilə yanaşmaq bir çox xoşa gəlməz nəticələrə səbəb olur. Milli Az xəbər verir ki, bunu Telegraf.com-la iqtisadçı ekspert Elşad Məmmədov deyib. O qeyd edib ki, bu kimi yanaşmalar cəmiyyətdə bir sıra hallarda çaşqınlıq yaradır. Məsələyə elmi cəhətdən əsaslandırılmış arqumentlərlə yanaşmaq vacibdir. Pensiya siyasəti və təyinatı ilə bağlı yanaşmalar ölkədəki sistemli sosial-iqtisadi mühitə əsaslanmalıdır. Müavinətləri artıraq, ödənişlər edək, pensiya yaşını aşağı salaq kimi fikirlərlə deyil, ölkə iqtisadiyyatının qüdrətini artırmaqla məşğul olmalıyıq. İqtisadiyyatda imkanlar, resurslar artsa, əksər hallarda insanlar pensiya yaşlarının aşağı salınmasına deyil, daha çox işləməyə, resurs əldə etməyə, gələcəkdə yüksək pensiya kapitalı yığmağa üstünlük verərlər. İqtisadçı ekspert hesab edir ki, iqtisadiyyatda yüksək texnoloji tutumlu sahələrin inkişafı təmin edilməyibsə, o zaman əmək haqqı, pensiya kapitalı aşağı olacaq. Pensiya kapitalının aşağı olması şəraitində vətəndaş 63-65 yaşda pensiyaya çıxsa belə onun maddi ehtiyaclarını həmin pensiya ödənişi qarşılamayacaq. Ona görə də bu məsələyə bir mənalı yanaşmaq yol verilməzdir. Prezident tərəfindən sosial yönümlü tədbirlərin həyata keçirilməsi prosesləri effektiv şəkildə davam etdirilir.